biz əvvəlki illərdə də dəfələrlə demişik ki, İcraiyyə Komitəsi bir məmur toplantısı formatından çıxıb bir futbol adamlarının yığışdığı bir məclis kimi, bir masa kimi fəaliyyət göstərməlidir. Burada müzakirə Azərbaycan futbolu olmalıdır. Burada yer alan adamlar hansısa məmur, hansısa başqa peşə sahibləri yox, sırf futbolun içində olan şəxslər olmalıdır ki, biz hansısa bir inkişaf istiqamətində müzakirələr aparaq, bir yollarını tapaq. Amma bu dəfə ötən dəfəkindən də betər oldu sanki. Baxırsan ki, bəli, Qurban Qurbanovu cəlb eləyiblər, o da mən bildiyim qədərinə razılıq vermək istəməyib, sonradan zəng eləyiblər, indi razılığımı verib, izah eləyiblər ki, onun orada olmağı yaxşıdır Azərbaycan futbolu üçün. Zaman keçəcək, bunu da başa düşəcək ki, Qurban Qurbanovu orada nə üçün görmək istəyirlər? Sadəcə bu görüntüdür mü ki, göstərsinlər ki, bəli, baxın, biz Qurban Qurbanovu çəkdik yanımıza, futbol haqqında o bizə yol göstərsin. Və ya ola bilər ki, həqiqətən də onun fikirlərindən yararlanarlar, amma Qurban Qurbanov orada təkdir. Səməd Qurbanov var, onu da futbol adamı kimi təqdim eləməyə çalışırlar. Səməd Qurbanov futbol adamı deyil. Səməd Qurbanov futbol veteranıdır. Mən dəfələrlə demişəm, futbol adamı və futbol veteranı bu fərqli anlayışlardır. Səməd Qurbanov heç vaxt Azərbaycan futbolunun gündəli həyatında iştirak eləməyib, heç bir məsələlərə reaksiya verməyib, ümumiyyətlə ki, səsini eşidən olub mu adamın bu illər ərzində nadir hallarda ya danışıb, ya danışmayıb. Neftçinin müşahidə şurasının üzvüdür, ancaq neftçi ilə bağlı suallara cavab verir. Bəli, belə baxsan, neftçinin müşahidə şurasının üzvü olaraq hansı işlər görüb ki? Yəni, neftçinin günü güzaranı göz qabağındadır. Bir futbol əgər adamı deyirsə, futbol veteranı kimi, orada bir iş görməyən adamı indi gətiriblər ki, Affada, Affanın ölkənin futbol həyatında nəsə bir rol oynamalıdır. Mənə görə çox yersiz bir təyinat idi. Elə Neftçinin Müşahidə Şurasının üzvü kimi qalsa daha yaxşıdır Neftçinin tarixində müəyyən rol oynayıb. Amma Affada heç bu adamın belə bir rolunu mən görmürəm. Qalanları arasında mən başa düşürəm, indi kimsə Azərbaycan futbolunda çalışırsa, klub prezidenti və s. onlar olsun, amma yenə deyirəm, yenə Fərid Mansurovu saxladılar. Biz ötən verişdə danışdıq ki, Fərid Mansurov yaxşı oğlandı, yaxşı insandı, yaxşı idmançı olub, amma güləşçinin futbolda nə iş var? Məsələn, onda gəlin Qurban Qurbanov getsin Şahmat Federasiyasında, İcraiyyə Komitəsinin üzvü olsun, şahmatın inkişafı ilə bağlı müəyyən tövsiyələr versin. Axı, olmaz belə bir şey, yəni, düz gəlmir. Sonra orada müxtəlif xanımlar var, indi Könül xanım tanıyıram, dedilər ki, UEFA-nın təlimatı belədir ki, bir xanım əməkdaş olmalıdır orada, bir başqa xanım gətiriblər, zavod direktoru və yeri gəlmişkən Bakı Neft Emalı zavodunun direktoru da, desin Xəyal Cəfər. Adam Sumqayıt klubunun namizədi kimi göstərilir və indi deyirlər ki, bu adamı gətirirlər Neftçiyə Müşahidə Şurasının rəhbəri. Bir anlıq təsəvvür edə bilərsənmi ki, məsələn, İspanyanın İcraiyyə Komitəsinin üzvlüyünə Atletico Madridin namizədi bir neçə həftə sonra Real Madridin Müşahidə Şurasının rəhbəri seçilir. Adamın heç ağlı almır ki, belə bir hadisə nə vaxtsa baş verə bilər. İcraiyyə Komitəsinin tərkibi mənə görə çox uğursuz olub. Və dediyim kimi, yenə eyni metodla davam ediblər. Bəla da ondadır ki, bilirsən, mənim şey deyirəm, dəyişiklik olması üçün burada zehniyyət fərqliliyi çox vacibdir. Bu dəfə eyni zehniyyətlə gedirlər. Yenə də məmurlar, yenə də futbola heç bir adiyyət olmayan insanlar. Biz niyə deyirik ki, futbol adamları olmalıdır? Niyə deyirik, məsələn, Tarih Süleymanov olmalıdır, Yaşar Seydov olmalıdır, Aslan Kərimov kimi həm Azərbaycan, həm Avropa futbolunda yenilikləri mükəmməl bilən bir insan orada yer almalıdır? Niyə? Biz başa düşürük ki, İcraiyyə Komitəsinin üzvlüyü bu ictimai əsaslarla olan bir işdir. Heç kim buradan nə maaş almır, bir qazanc əldə eləmir. Ona görə də bu başqa bir sektorda sambalı bir vəzifəsi olan adam aydın məsələdir ki, işini gücünü atıb gecə gündüz Azərbaycan futbolunu izləyəsi deyil, Azərbaycan futbolunu dərindən biləcək bir şəxs deyil. Amma futbolun içində olan adamın elə işi budur. Məsələn, çalışır hansısa bir klubda, bütün həyatı Azərbaycan futboluna bağlıdır, bir az da savadı, öz baxışı, hansısa bir real yeni fikirləri varsa, Azərbaycan futboluna mütləq şəkildə xeyir verəcək. Və indi orada olan o 13 nəfərdən, deyək ki, 12 deyək, çünki AFA prezidenti yenidirəm, bu avtomatik 2 üzvü olaraq qalır. O 12 nəfərdən, heç olmasa bir proporsional bölgə eləyərdilər, bir 7-8 nəfər Azərbaycan futbolunun içində olan adam, bir 4-5 nəfər də belə deyək, Azərbaycan futboluna hansısa bir şəkildə təsir eləyə biləcək adam və hansısa bir fikirləri olan bir şəxslər olsaydı, bu normal bir şey. Amma indi görürük ki, yox və yenə